Sözlerin en alisi alemde Bismillah'dır. Arif olsa derk eder, alemde Bismillah'dır. Geldi Kur'an-ı Kerim dünyaya Bismillah ile, sureler başında tac, görkem de Bismillah'dır. Hacer-i Mekke çölünde hayli sergerdan eden İsmail kurbanı da Zemzem de Bismillah'dır. Keşti canından Hüseyin Sidgi ile Bismillah için aşığın gözünde nem, matem de Bismillah'dır. Ətri, rengi, görkemi insanları heyran eden güllerin üstündeki şebnem de Bismillah'dır. Her qədəm attıqca sən istər sirat-ı müstəqim, bu əqidə ilə sənə həmdəm də Bismillah'dır. Ta nəfəs var söylərəm, aləmdə Bismillah həsən, virdi zikri ruhumun, ölsəm də Bismillah'dır. Virdi zikri ruhumun, ölsəm də Bismillah'dır. Allah bu toyu mübarək eləsin. Peyğəmbərimizin adını daşıyan Mustafa bəyimizin bu toyu qoy mübarək olsun. Allah Hazreti Mustafa hürmətinə bu toyu mübarək eləsin. Hacı İsmail əminin göz aydın olsun. Qudasının göz aydın olsun. Bəyin, gəlinin hər ikisinin üçüncə valideynlərinin, bəy gəlinin özlərinin gözləri aydın olsun. Və burada bütün təbrikə gələn bu sevinçli mübarək günə bütün gələn sizlərin gözləri aydın olsun. Allah burada əyləşən və əyləşməyən bütün mümin və müsəlmanların evində beləcə İslami toylar nəsib eləsin inşallah. Sözü Qur'ana verək. Bu fövqəladə kitab, fövqəladə söz qoy inşallah bizim məclisimizə bir nuraniyyət nəsib eləsin. Biz sözü Qur'ana verməklə Allahu Teala'dan izn istəyək. İstəyəsən uğurlu və kamil ola gər işin. Büdrəmədən asan ola, rahat ola hər işin. Qatmaya şeytan işinə öz fəsadın şər işin. Onda rəvaz ver bu işə sən ismi Rəhman ilə. Zikr edib Allahın adın, başla da Qur'an ilə. Kitab-ı Rəhman uğurdu, müşkülə dərmandı bil. Qul ilə Rəhman arasında şəri peymandı bil. Baxma ki insan oxuyur, sədai yazdandı bil. Başla Rəbbi nur ilə ki, müşkülü asan ilə, zikr edib Allahın adın, başla da Qur'an ilə. Hacı Qubad şiir ilə vəsf et, qurulub din toyu, şərafətdir başlana Qur'an ilə mömin toyu. Sahibi Qur'an eləyər lütf ilə təmin toyu, hər işi mömin, beləcə qur ismi yəzdan ilə, zikr edib Allahın adın, başla da Qur'an ilə, zikr edib Allahın adın, başla da Qur'an ilə. Sözü Hacı Ceyhuna verək. Qoy öz mübarək səsiylə, Allahın ona əta elədiyi şirin səsiylə bir neçə ayə Qur'an-ı Kerimdən tilavət eləsin, məclisimiz nuraniyyət tapsın və Allah-u Teala öz Qur'anı xatirinə qoy məclisimizi mübarək eləsin.